Canım gel belediye de sen demiş evrene biz gönderirik. Maldiv'de de olsun. Siz yaxşı şey ora göndermeye lazımdı. İstiyorsan bir adamla küsürsen danış. Ya o adama bitir ağlında ki ona karşı hiçbir hissiyatında kalmasın. Ha. Ya da doğrudan bir şey varsa ona həmişə de yaxşı şey göndər. Mən şey qorxalam belə dedikodu onun pis nəfisdən. Bir de o çok küsürü kalmaqdan da korkuram ben. Çünkü arada özüm deyirəm ki, ay Allah görəsən bu adamla niye küsmüştüm deyirlər falan şey görə deyirəm. Aa buna görə niye? Bu ki dedim, ey bayağı onlarla küsülürsən indi barışdırım da elə sən axtarıram da gel, belə gəlmişkən. Bayağı da kızlar deyib be. Ay Allah beni öldürür be. Size bir söz deyim. Size bir söz deyim. Bir söz deyim. Ben bizim kızlarımızı deyirsiniz de onların heç biriyle küsülü değilim. Küsülü deyirsiniz, danışırsınız. Allah and olsun, ne davamız olup, ne bir şey. Enlerim, ne de danışıram. Yoldaşını dünya kadar sevirəm. Salamlayırıq buradan. Yani hamısının ailəsində salam var. Ama yani kimsə eğer narahatlısa nedensə, dəfələrcə de vermişim yani hesabını ki, biz bir yere düşmürük ki görmüşsü. Ola bilir ki arada huşundan çıxırsınız. Bu da normaldır. Yani sizin maşallah ailə, üzvlər ve sizin tek tekanınız var. Ama ben bütün nesil köke bir dənəyəm. Yani. Elə mən də bir dənəyəm. Mən heç kimə çatdıra bilmirəm. Mən nə bilim kim var. Sən niyə küsürsən sən xəstələrdə mən sənin yanıma gəlmədim. Mən kimdən dostluq edirəm. Məni makyaj eləyən, mənim gözümü açan, mən 10 nəfərlə ansılar ki hər gün evə gəlir gedir. O qədər çətindir. Mən də həmişə küsürlər məndən deyirəm mən eyni sizin onlar məni görəndə amma inandırım sizi harda görsəm məsəl üçün bir neçə il bundan qabaq tədbiriydi. Hüseynlə tanış elədim. Dedim ki Qusik o sənin xalandır. Natavan danış ol. Dedim ki danışmasaq da üf, güldük. Yəni çünkü birisi səbəb yoxdur da. Burada küsürlü bir sən necədir? Burada küsürlüdür. Bu da ummaqdır. Və mən düşünürəm ki bu da yavaş-yavaş özü öz tərəfindən keçib gedəcək. Amma doğrudan da mən kimsə görüm, salam verməyim, keçim falan. Bu mənim qabımda yoxdur. Mən görürəm, bilirəm mənə nifrət edir bu adam. Ona salam verirəm. Keçirəm. Bir dənə sual şey, verim. Ben... Ondan çıxaq. Hə. Bu mənim doktorum var ha. Mənim əzizim. Hə. Bu da küsəyəndir. Biləsən. Ay, ay, ay mənim konsertimdə küsüb gedib. Nədən? Konsertin gününüz, o 4 gün idi axı, 3 gün olub, səhv salıb, yerlər gedib başqasına. Ailəm dəyib bir-birinə, mən içərdə qal. Bax, elə bilir ki, mən orada atmalıyam, hamısı deməliyəm. Ey, hamısı çıxın gedin buradan, mən dostum gəlir. Bilirəm. Mən bunu nəzər deyim, mən bir də hardan bilim. Ona görə bəzən doğrudan da dostlar, ona görə də nə bilim, gerek ama, başa düşsünler. Yo ona göre de böyle çık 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 olmalı da ortada sonra keçir. Bir çekişmesem belki istesin. Ben bu kardeşim en çok küstüğüm insan. Ha yani doğru da. Ha ona göre diyorsun. Bizde Qarabağlılarda bir söz var. Qarabağlıların, bu Qarabağlıların sözü divardan nem çekmek. Bizim bu doktorumuz divardan nem çekir. Bak girsin studiye. Biraz benim de olur da ben de insanım da haftanın 7 günü çalışıram da keyfim olmayabilir. Hemen an nese benim xətrimə deyə bilər. Məsələn, açıq deyirəm sizə, mən oradan girdim, qapıdan içəri girdim. Həm aşağıda başqa cür düşünmüşdüm de, o senarini danışırdım. Röya üçün başqa bir şey düşünmüşdüm. Doğuş mahnı hazırlamışdım. Birdən mən indim aşağı ki, Röyanın qarşısına baxdım, Röya pilləkənin başında dəli oldum. Anında bax bu anlarda görürsünüz ki, belə keyfim olmaya bilərdi. Bu girir içəri. Gördük ki, xoş gələm indi biraz. Əsdi, qanımı düşdüm. Bir az yox. Dəstək bir söz verir. Acələm, birləşdik. O qədər hamıya qarşı diqqətçildir. Yüzlərlə adam bunun eşrətində gözləyir növbəsində. Və o yüzlərlə adama baxmayaraq öz dostlarını hamıdan qabaq, hamıdan gözəl haldan yüksək. İstəyir biz elə olaq, biz elə deyir. Özü elə olduğuna görə tələb eləyir. Təkcə onunla deyil, əmlət edərkən, əlimdə miniş olarkən, hər zaman bir çox şeyi anında düşünür. Sən imkan bir bacı, biraz qoymur. Deməli, həmən keyfi düşdü. Sonra bir də görürsən ki, bu boyda özdə nə tərdə höfsələsi var, yazır. Aa, onun yerinə mənəm, promosiya satıram. Mən də səs atıram, amma mən də
uzun sesleri dinlemirəm deyə kısa kısa atıram. 30 saniyelik 40 saniyelik atıram.